Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli və regionda dayanıqlı sülhə nail olunması üçün ilk növbədə Ermənistan maraqlı olmalıdır. Prezidentin köməkçisi Hikmət Hacıyev Səudi Ərəbistanının Əli Ərəbiyyə telekanalına müsahibəsində belə deyib. Prezidentin köməkçisi Ermənistan silahlı qüvvələrinin cəbhədə gərginliyi artırmaq istiqamətindəki hərəkətləri, xüsusən də hərbi əməliyyatların getdiyi ərazidən kənarda yerləşən yaşayış məntəqələri və dinc sakinlərin atəşə məruz qalması barədə məlumat verib. Hikmət Hacıyev Ermənistanın SKAT tipli raketlərdən istifadə etdiyini, dinc sakinlər arasında tələfat və çoxsaylı dağıntıların olduğunu xüsusi vurğulayıb.